Azərbaycan Respublikasının dövlət sərhəddi növbəti dəfə Ermənistan rəsmiləri tərəfindən pozulub. Erməni nəşirlərinin yaydığı məlumata görə, Ermənistanın Fövqəladə Hallar Naziri Andranik Piloyanın rəhbərlik etdiyi nümayəndə heyəti dünən, fevralın 20-sində Rusiya sülh məramlılarının yaratdığı şərait sayəsində dövlət sərhəddimizi pozaraq Xan kəndinə gəlib. Onu separatçı rejimin dırnaqarası daxil işlər naziri sayılan Karen Sarkisyan, dırnaqarası fövqəladə hallar xidmətinin direktoru hesab edilən Mixak Arzumanyan qarşılayıb. Bu, Piloyanın nazir təyin olunduqdan sonra Xankəndinə ilk dırnaqarası rəsmi səfəridir.